Müğənni Cavanşir Məmmədov ARB TV-də yayımlanan xəbər ətər verilişində Yeni Müsavat qəzetinin əməkdaşı Xalidə Gərayı məhkəmə ilə hədəliyib. Belə ki, müğənni bugünlərdə Yeni Müsavatda yayımlanan Aygün Kazımovanın fəxri adını evini əlindən alsınlar adlı məqaləsindəki açıqlamasını təksib edərək, jurnalistin yalan məlumat yazdığını, özündən əlavələr etdiyini, ümumiyyətlə, xalq qarşısı Aygün Kazımova haqqında danışmadığını bildirib. Məqaləni qoyuruq, öz də əlavə şeylər yazılırlar ki, nə bilim, Aygün Kazımov haqqında yazdı. Mənim Aygün Kazımovla nə işim qalıb? Cavanşir Məmmədovun kim saqqısını oğurlayaraq onun dilindən sözləri alır, özünə deməmiş məqalələr yazdı. Xalidə xanım, daha qurtardıq bundan məsələni. Bir də belə səhvlər eləmin. Eləsəniz, mən buradan deyirəm, məhkəmədə təzminat ödəyəcəksiniz və yaxud da işdən azad olur. Musavat.com, müğənni Cavanşir Məmmədovun ARB TV-dəki açıqlamasına cavab olaraq ona məxsus səs yazısını təqdim edir. Nə ev verməyiblər, nə fəxri ad verməyiblər. Və yaxşı, mən indi 70 yaşım var, mənə nə vaxt ad verəsən sən? Hə? Mən xidmət eləmişəm də. Ağzını asanda deyirlər, toya getmək xidmət eləmək demək deyil. Toya getmək də xalqa xidmət. Toya sən özün getmirsən ki, səni dəvət edirlər. Sən özün gedirsən toya. Yaxşı sənə ki, olmasa sən kim dəvət edirsə? Elə adama fəxri ad veriblər ki, mən deyir, mən o evi qardrop eləmişəm, prezidentlərin evi. Prezident verən evi adam qardrop eləyər, sual eləyirəm sizə. Aygün Kazımova, prezident verən evi qardrop eləyərlər? Yox, özün demişəm, mən deməmişəm ki. Sən prezident verən evi deməlisən ki, mən bunu şəxsi, mən bunu tarixi muzeyim eləyirəm. Cənab prezidentdən mənə yadigardır. Mən nəyimi də satsam bu evi satmaram. Sən aparıb ora pal-paltar yazsan ki, qardrop. Ha, mən bunu qardrop eləyirəm, belə şey eləyərlər, xanım. Mən olsaydım, cənab prezidentimə qurban olum mən. Mən olsaydım, o evi alıb verərdim şəhid aləti. Yardım sənə düşmür. Sən qardrop eləyirsən, amma şəhid aləti qalıb küçədə yazıqdır. Mən o evi ondan çıb alardım və adı da alardım.